hörmətli tamaşaçılar. Dərs saatı verilişi Hədəf Liseyinin dəstəyi ilə efirdədir. Bugünkü mövzumuz riyaziyyatdan onluq kəsirlərdir. İlk öncə başlayaq, onluq kəsirlər nədir? Onluq kəsirlər məxrəcləri 10, 100, 1000, 10000 və s. mərtəbə vahidləri olan adi kəsirlərdir. Onluq kəsirlər vergülün kömək ilə yazılır. Başqa sözlə məxrəci 10 üstü n şəklində olan kəsirlərə onluq kəsirlər deyilir. Vergüldən əvvəlki hissə, yəni soldakı hissə rəqəmlər tam, vergüldən sonrakı rəqəmlər isə kəsr hissəni göstərir. Məsələn, 10-da 9, bu 0,9-a bərabərdir onluq kəsirlərdə. 100-də 49, 0,100-də 49. 1000-də 346 bərabərdir 0,1000-də 346 və s. Onluq kəsri məxrəcsiz yazmaq üçün surətdə sağ tərəfdən başlayaraq məxrəcdəki sıfırların sayı qədər rəqəmi vergüllə ayırmaq lazımdır. Bu halda vergüldən sağdakı ədədə kəsr isə, vergüldən soldakı ədədə isə tam hissə deyilir. Məsələn, 10.000-də 460.658. Gördüyümüz kimi məxrəcdəki sıfırların sayı qədər ayırırıq. 46 tam 10.000-də 658 olacaq. Onluq kəsirdə vergüldən sonra gələn rəqəmlər onluq işarələr adlanır. Onluq kəsrin sonuna sıfırlar yazdıqda və yaxud da sonundakı sıfırları sildikdə onluq kəsrə bərabər onluq kəsirlər alınır. Məsələn, 4 tam 152 bərabərdir. 4 tam 52-nin sonuna sıfırlar əlavə edirik. 7 tam 1580 bərabərdir. 7 tam 158 sıfırı silə bilərik. Onluq kəsirlərin müqayisəsi. İki onluq kəsri müqayisə etmək üçün onların onluq işarələrinin sayını bərabərləşdirdikdən sonra vergülləri atıb alınan natural ədədləri müqayisə etmək lazımdır. Və böyük natural ədədə uyğun olan kəsir böyük olar. Bu qeyd etmək lazımdır ki, əgər tam hissələrində biz görürsə tam hissələri böyükdür, tam hissəsi böyük olan onluq kəsir böyükdür. Bu tam hissələri eyni olan onluq kəsirlərin müqayisəsi üçündür. Məsələn, 0,1000-də 356 və 0,10000-də 3056 kəsirlərini müqayisə edək. Onluq işarələrin sayını bərabərləşdirməliyik. Yəni 0,1000-də 356-nın sonuna 0 əlavə edirik ki, vergüldən sonra 4 rəqəmimiz olsun və digəri elə 0,10000-də 3056 olaraq qalır və biz gördüyümüz kimi 3560 ədədi 3056 ədədindən böyükdür və buna görə də 0,1000-də 356 0,10000-də 3056 onluq kəsrindən böyük olacaq. Biz onluq kəsirlər üzərində toplama, çıxma, vurma və bölmə əməliyyatlarını edə bilərik. İlk öncə başlayaq onluq kəsirlərin toplanması. Onluq kəsirləri toplayarkən ilk öncə baxaq onluq işarələrinin sayı eyni olan onluq kəsirlərə. Bu zaman biz uyğun mərtəbə vahidlərini və onluq işarələrini alt-alta yazıb tam ədədlərin toplanma qaydasından istifadə edəcəyik. Məsələn, 27,1000-də 352, üstə gəl 1,1000-də 624 cəmini tapaq. Yenə biz bildiyimiz kimi alt-alta yazırıq və uyğun mərtəbə vahidini uyğun mərtəbə vahidinin altından yazırıq. Burada 4 üstə gəl 2, 6, 2 üstə gəl 5, 7, 6 üstə gəl 3, 9, 1 üstə gəl 7, 8 və 2 olduğu kimi qalır. Yəni, vergülü də eyni sırada yazmalıyıq. Nəticəmiz olacaq 28,1000-də 976. Əgər onluq kəsirləri toplayarkən onluq işarələrinin sayı müxtəlifdirsə, bu zaman biz onluq işarələrinin sayını bərabərləşdirməliyik. Məsələn, 2,53 üstə gəl 5,10000-də 4331 cəmini tapaq. Bu zaman biz görürük ki, ikinci toplananımızda onluq işarələrin sayı 4-dür, birinci toplananımızda isə onluq işarələrin sayı 2-dir. Buna görə də biz 2 dənə 0 əlavə edirik və sonra toplama əməliyyatını yerinə yetiririk. Yəni 0 üstə gəl 1, 1, 0 üstə gəl 3, 3, 3 üstə gəl 3, 6, 5 üstə gəl 4, 9, 2 üstə gəl 5, 7. Və nəticəmiz olacaq 7,10000-də 9631.
onluq kəsirlərin çıxılması. Onluq işarələrin sayı eyni olan onluq kəsirləri çıxmağı üçün yenə uyğun mərtəbə vahidləri və onluq işarələri alt-alta yazılıb, tam ədədlərin çıxılma qaydasından istifadə ediləcək və azalandakı və ya çıxılandakı onluq işarələrin sayı qədər onluq işarə ayrılır. 12,552 çıxılsın 11,254 fərqini tapaq. Yenə alt-alta yazırıq və 2-dən 4-ü çıxa bilmədiyimizə görə 1-i götürürük. 12-dən 4, 8, 14-dən 5, 9, 14-dən 6, 8, 1-dən 1, 0 və nəticəmiz olacaq 0,898. Əgər onluq işarələrin sayı müxtəlifdirsə, bu zaman yenə biz onluq işarələrin sayını bərabərləşdirməyə çalışacağıq. Məsələn, 5,3-dən 3,46-nı çıxmaq lazımdır. Gördüyümüz kimi çıxılanda onluq işarələrin sayı 2-dir, azalanda isə 1-dir. Buna görə də azalanımızdakı onluq işarələrin sayını 2-yə bərabərləşdirməliyik, yəni 1 0 əlavə edirik. Bu zaman 5,30-dan 3,46-nı çıxarkən 1,84 alırıq. Onluq kəsirlərin vurulması. Onluq kəsir onluq kəsirə vurmağı üçün vergülləri nəzərə almadan onları natural ədədlər kimi vurmaq və hasildə sağdan sola doğru kəsirlərdəki onluq işarələrin sayı qədər rəqəm ayırıb vergül qoymaq lazımdır. Məsələn, 2,34 vurulsun 3,7. 7-ni uyğun olaraq 4-ü 3 və 2-yə vururuq və 1638, 3-ü də uyğun olaraq vururuq və 702 alırıq və nəticəmiz 8658 olur. Və baxırıq ki, biz vergülümüzü haradan qoymalıyıq. Gördüyümüz kimi yuxarıda 1-ci vurğumuzda onluq işarələrin sayı 2-dir, 2-ci vurğumuzda onluq işarələrin sayı 1-dir və biz deməli sondan başlayaraq 3 rəqəm sayırıq və vergülümüzü qoyuruq və nəticəmiz alınır 8,1658. Əgər hasildə rəqəmlərin sayı vuruqlardakı onluq işarələrin sayından az olarsa, onda çatışmayan rəqəmlərin sayı qədər soldan sıfırlar yazıb vergül qoyulur. Bu zaman tam isə sıfıra bərabər olur. Məsələn, 5,2 vurulsun 0,3 hasilini tapaq. Yenə 5,2 vurulsun 0,3 alt-alta yazırıq və bu zaman biz sadəcə 3-ü vururuq və 156 alındığını görürük. Onluq işarələrimizi saysaq, 1-ci vurğumuzda 1, 2-ci vurğumuzda 2-dir. Buna görə də biz sondan 3 rəqəm ayırsaq, tam hissəmiz 0-a bərabər olacaq və nəticəmiz 0,156 olacaq. Onluq kəsirlərin natural ədədə vurmağı üçün onluq kəsrin vergülünə fikir vermədən onları natural ədəd kimi vurmaq və sonra alınan ədəddə onluq kəsirdəki onluq işarələrin sayı qədər sağdan sola doğru rəqəm ayırıb vergül qoymaq lazımdır. Məsələn, 1,36 vurulsun 22, uyğun olaraq yenə vururuq və nəticədə alırıq 2,992 vergüllərimizi isə onluq işarələrimizin sayına uyğun olaraq ayırırıq. Yəni, onluq işarələrimizin sayı vuruqdakı 2-dir. Buna görə də biz sondan 2 rəqəm ayırırıq və nəticəmiz 29,92 olur. Onluq kəsirləri 10, 100, 1000 və s. mərtəbə vahidlərinə vurmaq üçün kəsirdəki vergülü mərtəbə vahidindəki sıfırların sayı qədər sağa köçürmək lazımdır. Məsələn, 6,342 vurulsun 10, biz də bilirik ki, 10-da sıfırların sayı 1-dir. Bu zaman vergülümüzü 1 vahid sağa keçirdirik. Yəni, nəticəmiz olacaq 63,42. 57,701 vurulsun 100, sıfırların sayı burada 2-dir. Buna görə biz vergülümüzü 2 vahid sağa köçürdürük və nəticəmiz olacaq 5,770,1. Digər bir nümunəmiz 1,5 vurulsun 1000-dir. Bu zaman sıfırlarımızın sayı 3-dür. Buna görə də biz vergülü 3 vahid sağa köçürməliyik. Ancaq biz 1-i dəfə köçürdükdən sonra 15 alındığını görürük və buna görə də 2 sıfırı yanına əlavə edərək nəticəmiz 1500 alınır. Onluq kəsirləri 0,1, 0,1, 0,1 və s. mərtəbə vahidlərinə vurmaq üçün bu zaman biz kəsirdəki vergülü mərtəbə vahidindəki sıfırların sayı qədər sola köçürmək lazımdır. Məsələn,
21,73 vurulsun 0,1. Burada sıfırlarımızın sayı 1'dir. Ona görə vergülü bir vahid sola köçürdürük və nəticəmiz alınır 2,173. 420,1 vurulsun 0,1. Burada sıfırlarımızın sayı 2'dir. Buna görə də vergülümüzü 2 vahid sola köçürdürük və nəticəmiz alınır 4,201. 0,5 vurulsun 0,1. Sıfırlarımızın sayı 1'dir. Buna görə də biz vergülümüzü 1 vahid sola köçürdürük və nəticəmiz alınır 0,5. Onluq kəsirlərin bölünməsi, burada da müxtəlif məqamlar var. İlk öncə onluq kəsrin natural ədədə bölünmə qaydasına baxırıq. Onluq kəsri natural ədədə bölmək üçün əvvəlcə tam hissəni bu natural ədədə bölüb, sonra qismətdə vergülü yazaraq bölməni davam etdirmək lazımdır. Məsələn, 3,52 bölünsün 8, burada biz görürük ki, 3-ün içərisində 8 0 dəfə, ona görə tam hissəmiz 0-a bərabər olacaq. 0 çıxırıq, qalıq da 3 qalır, 5-i 3-ün yanına indiririk. 35-in içərisində 8 4 dəfə, 35-dən 32 çıxırıq, 3 qalır, yenə 2-ni yanına indiririk və 32-nin içərisində bildiyimiz kimi 8 4 dəfə yerləşir və nəticəmiz alınacaq 0,144. Yenə onluq kəsirləri 10, 100, 1000 və s. mərtəbə vahidlərinə bölmək üçün kəsirdəki vergülü mərtəbə vahidindəki sıfırların sayı qədər sola köçürmək lazımdır. Məsələn, 18,65 bölünsün 10. Burada sıfırlarımızın sayı 1'dir, buna görə də vergülümüzü 1 vahid sola köçürdürük və nəticəmiz alınır 1,865. 321,1 bölünsün 100, sıfırlarımızın sayı 2'dir. Bu zaman vergülümüzü 2 vahid sola köçürdürük və nəticəmiz alınacaq 3,211. İndi isə biz onluq kəsri onluq kəsrə bölünməsindən danışacağıq. Onluq kəsri onluq kəsrə bölmək üçün bölünəni və böləni elə mərtəbə vahidinə vurmaq lazımdır ki, bölən natural ədədə çevrilsin. Sonra bölməni natural ədədə bölmə qaydası kimi davam etdirmək lazımdır. Məsələn, 2,54 bölünsün, 0,4 qismətini hesablayaq. Bu zaman biz dediyimiz kimi böləni natural ədədə çevirmək üçün bilirik ki, 0,4-ü 10-a vurmalıyıq. Böləni neçəyə vurduqsa, bölünəni də həmin ədədə vurmalıyıq. Yəni, 2,54-ü də 10-a vursaq, alınır 25,4. 25,4-ü də 4-ə böldükdə, bayaqki qaydada 25-in içərisində 4 biz bilirik ki, 6 dəfədir, sonra 14-ün içərisində 3 dəfə, 20-in içərisində 5 dəfə və 0 qalıq qalır. Və nəticəmiz olur 6,35. Onluq kəsirləri 0,1, 0,1, 0,1 və s. mərtəbə vahidlərinə bölmək üçün kəsirdəki vergülü mərtəbə vahidindəki sıfırların sayı qədər sağa köçürmək lazımdır. Məsələn, 8,325 bölünsün 0,1 bərabərdir 832,5. Çünki sıfırlarımızın sayı 2'dir və vergülü 2 vahid sağa köçürtdük. 92,6 bölünsün 0,1. Burada yenə sıfırlarımızın sayı 3 olduğu üçün vergülümüzü 3 vahid sağa köçürdürük və görürük ki, bir sıfır da əlavə etməli olacaq. Yəni 92,060. Adi kəsrin onluq kəsrə çevrilməsi. Adi kəsrin məxrəcində 2 və 5 vuruğundan başqa heç bir sadə vuruq yoxdursa, onda həmin kəsr sonlu onluq kəsrə çevrilə bilir. Çünki belə kəsrin məxrəcini 10 üstü n şəklinə salmaq olur. Məsələn, 25-də 9. Biz bilirik ki, 25-i 4-ə vursaq 100 alınır, buna görə də sürətimizi 4-ə vuracaq və nəticədə alınacaq 100/36. Biz bilirik ki, məxrəci 100-dürsə, rahatlıqla onluq kəsir şəklində göstərə bilirik, yəni 0,36. Buna aid bir misalımıza baxaq. Misalımız belədir ki, 16-da 7, 50-də 7, 64-də 3, 40-da 9,
və 36'da 6 kəsirlərindən hansı sonlu onluq kəsir şəklində göstərilə bilməz? Biz dedik ki, məxrəcində 2 və 5-dən başqa sayda vurub varsa, biz bu zaman həmin onluq kəsri sonlu onluq kəsir şəklində göstərə bilmirik. Buna görə də biz məxrəclərimizin sayda vuruqlarını ayırırıq. 16-nın sayda vuruqları 2 vurulsun, 2 vurulsun, 2 vurulsun, 2. 50-nin sayda vuruqları 2 vur, 5 vur, 5. 64-ün sayda vuruqları 2 vur, 2 vur, 2 vur, 2, yəni 2 üstü 6. 40-ın sayda vuruqları 2 üstü 3 vurulsun, 5. 36-nın sayda vuruqları isə 2 üstü 2 vurulsun, 3 üstü 2. Biz görürük ki, 36-nın sayda vuruqlarında 2 və 5-dən fərqli sayda vuruq var, yəni 3. Buna görə də 36-da 6 kəsri sonlu onluq kəsir şəklində göstərilə bilməz. Adi kəsirləri onluq kəsirlərə çevirərkən burada 2 üsul vardır. Birinci üsul kəsrin məxrəcini sayda vuruqlara ayırma üsuludur. Məsələn, 25-də 7-ni biz 25-i burada 5 üstü 2 şəklində göstəririk və biz bilirik ki, 10 üstü n-ə tamamlamaq üçün, yəni 10 üstü 2-yə tamamlamaq üçün bizə 2 üstü 2 lazımdır. Sürəti də 2 üstü 2-yə vururuq və alırıq %28 və nəticəmiz olacaq 0,28. Digər üsul isə kəsrin sürətini məxrəcinə bölmək üsuludur. Məsələn, 25-də 7 kəsrini yenə kəsrin sürətini məxrəcinə bölsək, adi bölmə qaydasından istifadə etsək, alacaq 0,28. İndi isə saf dövrü onluq kəsir və qarışıq dövrü onluq kəsirdən danışacaq. İxtisar olunmayan adi kəsrin məxrəcində 2 və 5-dən əlavə vuruq olarsa, onda həmin kəsri sonlu onluq kəsrə çevirmək olmaz. Məsələn, 11-də 3 kəsri. Biz görürük ki, 11 elə sadə ədəddir və elə sadə vuruqları elə 11 özüdür. Biz əgər 3-ü 11-ə bölsək, görəcəyik ki, alınan ədəd 0,27, 27, 27, 27 olaraq təkrarlanacaq. Və biz bunu 0, vergül, mötərizədə 27 şəkildə yazacaq. Və 0,27 27 kəsri sonsuz dövrü onluq kəsri adlanır və 27 ədədinə kəsrin dövrü deyilir. Və dövrü bilavasitə vergüldən sonra başlayan onluq kəsrə saf dövrü onluq kəsir deyilir. Və bu kəsir 0 tam dövrdə 27 şəklində oxunur. Qarışıq dövrü onluq kəsir dövrü vergüldən bir neçə rəqəm sonra başlanan kəsrə qarışıq dövrü onluq kəsir deyilir. Məsələn, 12-də 5 kəsini onluq kəsirə çevirək. 5-i 12-yə bölsək, 0 tam 4, 1 alırıq və sonra görürük ki, 6-lar təkrarlanır. Buna görə də biz 0 tam 41-i olduğu kimi yazırıq, mötərizənin içərisində isə 6-nı yazırıq. Çünki burada təkrarlanan 6-dır. Və bu kəsirdə vergül ilə dövr arasında 41 ədədi var və dövr vergüldən 2 rəqəm sonra başlanır. Və buna görə də bu kəsir qarışıq dövrü onluq kəsirdir və 0 tam %41 dövrdə 6 kimi oxunur. Onluq kəsrin adi kəsrə çevrilməsi. Sonlu onluq kəsri adi kəsrə çevirmək üçün onu məxrəci ilə yazıb mümkün ixtisarı etmək lazımdır. Məsələn, 0 tam %32, biz bunu %32 şəklində yazırıq və ixtisarımızı da 4-ə aparsaq, 25-də 8 kəsrini alırıq. Saf dövrü onluq kəsri adi kəsrə çevirmək üçün tam hissə saxlanılır və kəsr hissənin surətində dövrdəki ədəd, məxrəcdə isə dövrdəki rəqəmlərin sayı qədər 9 yazılır. Məsələn, 0 tam dövrdə 18. Biz dedik ki, məxrəcdə dövrdəki rəqəmlərin sayı qədər 9 yazmalıyıq. Burada dövrdəki rəqəmlərin sayı 2-dir, buna görə də 2,9 yazırıq, yəni 99. Surətdə isə dövrdəki ədədin özünü yazırıq, yəni 99-da 18. 9-a da ixtisar aparsaq, bu olacaq 11-də 2. Digər bir nümunəmiz 1 tam dövrdə 215, tam olduğu kimi saxlayırıq. Dövrdəki rəqəmlərin sayı 3-dür, buna görə də 3,9-u məxrəcdə yazırıq və surətimizdə dövrdəki ədədi yazırıq, yəni 215. Və ədədimiz olacaq 1 tam 999-da 215.
Qarışıq dövrü onluq kəsri adi kəsrə çevirmək üçün tam hissə saxlanılır. Kəsr hissənin surətində virgüldən sonra bütün rəqəmlərin əmələ gətirdiyi ədədlə dövrə qədərki rəqəmlərin əmələ gətirdiyi ədədin fərqi, məxrəcdə isə dövrdəki rəqəmlərin sayı qədər 9-lar və 9-ların ardınca virgüldən sonra birinci dövrə qədərki rəqəmlərin sayı qədər 0-lar yazılır. Yəni, nümunəmizə baxsaq, 0 tam onda 3, dövrdə 7. Burada məxrəcdə dövrdəki rəqəmin sayı qədər 9, yəni 1 dənə 9, dövrə qədər ki rəqəmlərin sayı qədər 0, yəni 1 dənə 0 yazırıq, məxrəcimizdə 90 olur. Surətimizdə isə 37, dövrə qədər ki ədədlə dövrdəki ədədin əmələ gətirdiyi ədəd 37-dir, 37-dən də 3-ü çıxırıq, 34, yəni 90-da 34, bunu da 2-yə ixtisar aparsaq, 45-də 17 olacaq. 0 tam onda 2, dövrdə 17, yenə dövrdəki rəqəmlərin sayı qədər 9-lar, 2-9, dövrə qədər ki rəqəmlərin sayı qədər 0, 1-0, 990 olur məxrəcimizdə, surətimizdə isə 217 çıxılsın 2, yəni 215, 990-da 215, bunu da ixtisar aparsaq, olacaq 198-də 43. Bununla da riyaziyyatdan onluq kəsirlər mövzusu başa çatdı. Xatırladaq ki, dərs saatı verilişi Hədəf Liseyinin dəstəyi ilə hazırlanır. Sağ olun!